Dostlar, bugün size Dodo Fish oyunu təqdim edirəm, göstərirəm, yəni burada nə etmək lazımdır Shiba coin kazanmaq için. Burada ortada play düyməsi var, buna tıklayırıq, qeydiyyə keçdikdən sonra, oyuna indirdikdən sonra. Burada biz müxtəlif balıqları, tısbağaları, burada tuta-tuta Shiba coin kazanacaq. Bunları biz oynadıqca, bu balıqları tutduqca oyunun özü bizə öz coin'lə verəcək burada. Biz onları Shiba coin'lə dəyişəcəyik oyunun özündə. Demə biz bu başdan balıqları tutduqca bizə burada hallar verir. İlk öncə sizdə belə olmayacaq. Məndə burada 40-42 yanında da yazılıb. Burada 40 dərinlik var, 40 da balıq tutmaq qarmağın iriliyi var. Yəni bunu da biz necə alırıq? Burada oyundan qazandığımız, ilk öncə tutduğumuz balıqları tutduqca yuxarıda çoxalır. Burada biz işarə verir ki, yəni oyundan qazandığın coinlərlə bunu ala bilərsən. Yatırım edib almaq da olar. Mən amma heç kəsə yatırım tavsiyə etmirəm. Yəni oyundan oynayıb bundan almaq olur. Maksimum 40 dərinlik 40 dənə də balıqdır. Tuta bilərsin. Demək bundan tutduqca biz bu qıraqda da qırmızı işarə balıq var. Bunun üstünə tıklayaq. Burada bizə akvarium verir oyunun özü. Burada balıqları yığdığımız oyunun coinlərlə bu balıqları alıb burada gündəlik mining edirik. Bunu da haradan alırıq? Bu yaşıl balığın üstünə vururuq. Bu yaşıl olanların hamısını almaq olar. Burada yuxarıda olan saytın öz oyunun coinlərini. Demək burada, bunu da bildiniz. Burada demək, dostu necə dəvət edirik? Bu qıraqda insan smanikləri var. Ortadakın üstünə vururuq. Referral, yəni burada bizim referralımız var. Aha, bizim burada dostlarımız var, bura qatılanlar. Aha. 16 nəfərdir məndə referral. Buradan referralın üstünə vururuq. Bura dəvət edirik. Dəvət etdiklərimizə görə bizə burada bu almaz verir. Həmin almazlarla da Shiba alıb mining edə bilərik. Ya da ki qarmaqları dəyişə bilərik. Dərinlik kimi ala bilərik burada. Demək pulu nətər çəkir? Yox, Shiba nətər döndəlik burada coin'lər. Yuxarıda 1.601.000. Bunun üstünə tıkladıq. Burada Shiba olan bu qıraqdakı nədir? Bunun üstünə tıklayırıq. Yuxarıda plus işarəsi var. Elə həmin şeyin üstündə. Bunun üstünə tıkladıqsa saatdən yığdığımız pulları, yəni saatin öz coin'ləri. Altda görürsünüz, Shiba, bizə nə qədər Shiba verir? O da yazılıb. Demək 10 coin'in saytın öz coin'i 1 Shiba eləyir. An, dəyişirik Shiba'ya. An, nə qədəm istədik dəyişirik. Amma minimum oyunda yuxarıda 50.000 coin saxlayırıq ki, biz buradan pulumuzu zadımızı çəkmək üçün şey eləyir. Baxın, indi bu düyməyə basırıq. Bizə bir dənə reklam görsədəcək. Reklamdan sonra bizim həmin coin'ləri oraya yüklədiyimizi Shiba'ya döndərəcək. Bu saatdə bu reklamlarla qazanır, özü bizi də qazandırır. Yəni cəmi burada pul çəkəndə bir dənə reklama baxırsan. Başqa vaxt reklamcılar görsənmir. Həm də pul dəyişiləndə. Coin'i dəyişdirəndə. Demək reklam qutarsan bir dəqiqə. Qayda səhviyyə. Aha. Bizim Shiba'ya döndərdi. Bizim Shiba'larda, aha, burada Bitcoin olan, sol tərəfdə Bitcoin olan işarə nədir? Qırmızı balığın üstündə. Aha, buna tıklayırıq. Aha, burada yuxarıda görürsünüz Shiba. Mən bu boyda saatdə jurnalda Shiba'm var. Amma mən buradan gündəlik. 30.000 limit çəkə bilərim, 30.000 Shiba çəkə bilərim hər gün. Bu Shiba'ları da çəkib, saatin öz cüzdanına çəkirik. Orada bundan hamısını mən çəkdiyim Shiba'lar.
Bax, bunlar hamısı mənə ödəniş olanlardır. Bunları demək, burada nə edirik? Aha, burada yuxarıda yaşıl düyməyə vururuq. Aha, bu yuxarıda 30 min açıqdır. Amma 30 minin mən üstünə indi tıklayacağım. Mən deyəcək ki, minimum ən azından 50 min bizə orada enerji vermir. Mən o 20 mini 20 mini ya 50 orada bizə enerji verir. Enerjinin 20-sini mən istifadə eləməliyəm, oyunda oynamalıyam. Yani 20 oyun oynayıb, mən buradan pul çəkə bilərəm. 50 min də saatin coinini burada qalmaq şərti ilə. Onda play düyməsinə basacaq, açılacaq. İndi biz oyunu atdı. Demək, buradan pulumuzu vırırıq, hara gəlir düşür. Onu da görsədim sizə. Demək, bu mənim cüzdanlandı. Burada, orada pulu yolluyuruq balığın. Özü bizə cüzdan verəcək. Sizə orada cüzdan adresinə yollayacaq. Cüzdanınız olmadığına görə cüzdan yükləyəsiniz. Demək, yüklədikdə burada aha. Mən mining eləyirəm bunların hamısını. Burada bax. 15-i çəkəcəyəm, 15-i çəkəcəyəm, 14-i çəkəcəyəm, 13-i çəkəcəyəm, 12-i, 12-si, 11-i. Bunların hamısını burada pulumuz gəl düşür bura yuxarıya. Yuxarıya düşdü. Bax, burada ortadakı düyməyə basırıq. Aha, burada istədiyimiz mining-i seçirik. Yəni, burada 5 günlük var, 1% verir, 2% verir. Bizim yəni o şey, bura yüklədiyimiz şey balanın üstünə faiz gətirir, verir. Yəni, ən azından 5 gün burada saxlamalıyıq. 5 gün burada qaldıqca üstünə faiz gəlir. Demək. Qoyda. Aha. Burada. Aha, bax. Düyməyə basaq. Bax, bu yuxarıdan. Şivan seçirik. Şivan seçdik. Burada aşağıda al düyməsinə tıklayırıq. Bax, görürsünüz, mən burada azdır. İndi 6300 Şiva nağdı miningdən çıxıbdır. Qalan da çıxmalıdır ki, 30 min olsun. 30 min olanda, aha, cüzdanınızı bu yuxarıya, aha, mən cüzdan adresimdir bu. Yapışdırırsınız bura, VEP20, Shiba VEP20-ni turist valetdə vardır. Play Store-dan indirib, orada Shiba tapıb, o həmin cüzdan adresini bura yapışdırırsınız. Avtomatik buradan pulu yollayırsınız öz cüzdanınızı. Oradan da promo birjiyə. Birjiyə çəkə bilirsiniz. Hər hansı bir birjiyə pulunuzu çəkə bilirsiniz orada. Demək. Sonra nə qaldı burada? Əsas səhifəyə gedə. An, ikinci oyunu da budur. Promo burdan elə vurub getmək olar. O da bağlıdır bura. Aha. Açılsın bir dəqiqə. Biraz başlayan internet sahib ola bilər. Aa, oyunumuz budur. Açıldı. Mən indi iki telefona da yükləmişəm. Birində 58-ə çatmışam. Çalışın özdə burada. Yani siz burada birdən başlayasınız. Hər bir rəqəmdə 3 dənə oyun var. Üçünü də tamamlaya keçin ki, yani saat sizi şey eləsin. Burada sizə 18 dənə gündə hər saat 18 dənə enerji verəcək. Bir də bura dəvət etdiklərinizə görə sizə enerji verəcək burada. Demək, bu yuxarıda qılınc alma var. Qılınc alma. Amma burada 30 dənəsini almışam. Bu da saatin özünün buradakı yığılan coinlərlə bunu almaq olur. Heç bir yatırım eləməyin. Can da burada almaq olur. Burada şey. Burada nədir? Tutaq ki, burada biri var oyunda. Keçək oyuna. Oyunu sizə başa salın.
9'a tıklıyor. Bir valaha burada oyunda neyinir? Eyni rəhli manda gördünüz 3'dən aslında 36 verdi. Amma siz o qılınçları almazsanız orada hər birinə bir sayılacaq. Demek burada aha 40 dənə asın 4'ü 40 dənə eləyir. Məndə hər bir ramkanın yani rəngin bir dənəsi xalqanın 10 sayılır. 40 dənə asın burada üstünə əlimi çəkirəm 4 dənə asın üstünə çəkdim eyni olanını. Aha vurub o birinin canını alır. O öldürdükcə bir başqası gəlir. Burada yuxarıda 3 dənə ulduz var. Bu 3 səviyyəni tamamladıqda turu keçirik. Keçirik o bir tura. Hər turu da keçdikcə bizə Shiba coin verilir. Qayda əsas menüya. Amma bizdə də burada yuxarıda bu coinləri verir. Bu coinlər. Coinlər demək 1000 coinin 60 almaz eləyir. Almazlarla da burada əlavə başka şey ala bilərik. Amma coin, saatin öz coinlə də burada şey ala bilərik. İstədiyimiz qılıncı zaldır. Demək burada yine dostu dəvət eləmək. Burada sağ tərəfdə smiley işarəsi var adam smiley-i. Altdakının üstünə tıklayırıq. Burada yine. Aha. Mənim yine burada. Demək bayaq paylaşmışdım dostlarımızdan gəliblər. Bunlar yeni gələnlərdir. Aha, bunlar gələnlər görürsüz burada qatılanları. Aha, bu düymənin üstünə vurursunuz. Onlardan bizə enerji gəlir. Hər bir qatılandan bir dənə enerji bizə gəlir. Yəni bir oyun oynaya bilərik. Buradan qayıdaq. Buradan da referel linki bizi kiməsə istəsəz dəvətli göndərə bilərsiniz. Pulu buradan necə çəkirik? Bu ortadakı smiley-in üstünə vururuq. Aha, görürsünüz mən burada 120 min 124.800 şivam var. Pulu buradan necə çəkirik? Aha, 20-ci leveldə çəkirik, 33-cü leveldə çəkirik. 53-cü leveli tamamladıqdan sonra çəkirik. 73-cü leveli tamamladıqdan sonra çəkirik. 73-dən də sonra levellər davam eləyəcək. Yenə çəkə bilirik. Aktiv olur, burada çəkirik. Aha, burada aha, buranı gördünüz. Burada ortadakı yaşıl üstünə vurduq. Aha. Bax görürsüz, burada level 1-i verib mənə. Balığı. Bu burada mining eləyir. Təsəvvür eləyin, o balıq oyununda nətərdir? Həmin miningi də bu eləyir. Vaxtı çatanda bu dolanda, dolanda. Bu dolanda biz artıq buradan pulumuzu, promoy, karta, həmin oyunun cüzdanına aha. Görürsünüz, bunun üstünə verir. Mənə deyəcək artıq çəkmişsiniz. Bugün yan səhmişim. Bu balığın üstünə burada işarədə transfer eləyirik. Həmin cüzdana gedirik. Bayaqçı cüzdana gedirik. Qayıdırıq ora. Bir dəqiqə mən həmin cüzdanı açım. Qayıdırıq bu cüzdana. Bak bu cüzdanda. Bak market düyməsini burada veririk. Aha. Həmin oyununda mining eləmək üçün hər birini buradadır. Artıq demək mən 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 mining burada etmək olar. İkisində mən nağdı göndərmişəm bura. Burada da mining düyməsini burada bunu vurursunuz. Burada yazılır.
Başlayır mining eləməyə. Mən de bugün etdiyimə görə buradan edəmirəm şey. Eyni o bir oyun kimi. Pulumuz burada mining elədikdən sonra yine burada da eyni cüzdan adresimizi bura yazırıq. Aha. Yine gəlib burada pul səhməyə. Aha bura. Yuxarıdan demək vırırıq. Şibanı seçirik. Şiba cüzdanımızı bura yazırıq. Şiba inu web20. Yani çalışın ki turist valetdə bu adresi tapıb, bu şibanı tapıb bura yükləyəsiniz. Başqasını tapıb yükləsiniz. Coinlərimiz itəcək. Demə 30.000 burada yine şibamız yığıldırsa aşağıda ha. Məndə yine azdır burada. Düyməyə basıb yollayacaq öz turist valetimizə ya hansısa birjiya kimdən nə coin cüzdanı vardırsa oraya yollaya bilər də. Yetər ki orada Shiba Inu olsun. Videomuz bu boyda. Yani bir daha yani əlimdən gələn indi burada başa saldım da. Amma yenə də tavsiye etmirəm ki sizə heç kəsə də yani yatırımsız, çalışın ki yatırımsız. Bu oyunların hamısı bir gün ləv oluna bilər. Yani bu oyunlarda bizə niyə ödəniş edir? Çünki bu oyunların hamısı Shiba tutaq ki kursda qalması üçün belə bir oyunlar yaradır. Öz oyunlarını orada paylaşır. Bizə də qısa buradan coinlər verir ki daima birjada kursu yerində dursun. Bu tavsiyem də budur ki, bu coinləri yığıb saxlayasınız, test pula çevirməyəsiniz. Turist valetdən də başqa bir lüboy bir birjiya yollayıb orada dollar olaraq kartınızı ata bilərsiniz. Yəni xırdalayıb orada dəyişib, pula dəyişib öz kartınıza ata bilərsiniz. Yəni qısaca budur video. Siz də çalışın ki, yəni abunə olasınız kanala. Yəni xəbərdar olasınız da paylaşımlardan. Sağ olun.